Tonik MTV Azərbaycan kanalında aparıcılıq etdiyi Ümid ilə gəl verilişində sponsor paketinin 5000 manatdan yüksək olması haqda xəbərdən danışıb. Televiziyanın reklam şöbəsi var, orada bütün qiymətlər qeyd edilib. Verilişimin 7 sponsoru var. Bu haqda danışmaq və sonra qınaq obyekti olmaq istəmirəm. Prodüser onu deyib ki, sponsor paketini o müəyyən etmir. Bu haqda səhv məlumat veriblər. Çünki MTV-də production verilişi aparmıram. Mən yalnız Instagram səhvəmə qiymət təyin edə bilərəm. Qeyd edək ki, Medicinas saytında ATV-də Zaurun aparıcılığı ilə yayımlanan Bizimləsən proqramında sponsor paketinin 16-18 min manat, ARB-də Xoşqədəmin aparıcılığı etdiyi Sən Axtarılan verilişində isə sponsor qiymətinin 17-20 min manat olduğu iddia edilib.